Azərbaycan multikulturalizmi bir model kimi dünyaya örnəkdir. Bunu bugün keçirdiyi mətbuat konfransında Millətlərarası Multikulturalizm və Dini Məsələlər üzrə dövlət müşaviri Kamal Abdulla deyib. Dövlət müşaviri əlavə edib ki, uğurla həyata keçirilən dövlət siyasəti nəticəsində ölkəmizdə bütün dinlərin nümayəndələri rahat şəkildə yaşamaq imkanı əldə edib. Dünyada multikulturalizm zəmində xoşa gəlməz proseslərin yaşandığı bir zamanda Azərbaycanın bu siyasəti dövlət səviyyəsində dəstəkləməsi xüsusi əhəmiyyət kəsb edir. Azərbaycan multikulturalizmi bir model kimi bugün Avropanın belə bir vəziyyətində multikulturalizm ideyasından və multikulturalizm prosesindən uzaqlaşmaq istəyən bir çox ölkə liderləri üçün Azərbaycan əlbəttə ki bir örnəkdir, əlbəttə ki bir nümunədir ki, bayaq dediyim kimi dini müstəvidə, intellektual müstəvidə, sosial müstəvidə bu Azərbaycan modeli işlək modeldir və örnək ola biləsi bir modeldir. O modelin bir çox komponentləri bugün bizim dostlarımızı da, bizim bədxahlarımızı da, dostlarımızı təəccübləndirir, yaxşı mənada bədxahlarımızı qıcıqlandırır. Kamal Abdulla bildirib ki, yaxın gələcəkdə Bakının Nardaran qəsəbəsində yaşayan sakinlərlə söhbətlər aparılacaq və onların multikultural əhvalı, dinə, dövlətə münasibəti istiqamətində bir çox işlər görüləcək. Dövlət müşaviri həmçinin əhalinin maariflənməsi məqsədi ilə qəsəbədə bilik evinin yaradılacağını da vurğulayıb. Dağlıq Qarabağ münaqişəsinə toxunan Kamal Abdulla Azərbaycanın sülh tərəfdarı olduğunu vurğulayıb. Əslində multikulturalizm təkcə bəli, ilkin mənası müxtəlif mədəniyyətə malik, müxtəlif dinə, müxtəlif məzhəbə, müxtəlif tutalım ki, millətə malik insanlar arasında münasibətlərin ahəngdar və harmonik qurulmasına yönəli bir belə deyək də, bir anlayış və bir intellektual bir dəyərdir. Amma dərindən görsək, görərik ki, hər insan öz-özlüyündə, əgər belə bir müddəadan çıxış etsək ki, hər insan öz-özlüyündə bir ölkədir, öz daxili ilə, o zaman eyni dinə, eyni millətə aid olan insanlar arasında da multikultural münasibətlərin, xoş ahəngli münasibətlərin yaranmasına çeyləmək olar. Kamal Abdulla multikulturalizm ili çərçivəsində ölkədə bir sıra tədbirlərin keçiriləcəyini, həmçinin Azərbaycanda multikulturalizm ənənələrini təbliğ edən nəşrlərin də işıq üzü görəcəyini bildirib.